Salam əziz izləyicilər, Lentazın canlı yayınına sizi salamlayırıq. Hər həftə canlı yayımızda bir məşhur qonaq olur. Bugünkü məşhur qonağımız tanınmış müğənni Aytac Vidadi qızıdır. Aytac, xoş gördük. Xoş gördük Yalçın, xoş gördük. Necəsən? Yaxşı, çox sağ ol. Yaxşıyam, siz necəsiz? Şükür, yaxşı olasan. Bəli, çox sağ ol ki dəvət elədin. Elə mən də təzə gəlmişəm Türkiyədən. Gələr-gəlməz sənlə əlaqə saxladım. Təşəkkürlər ki dəvət elədin. Çox xoş oldum. Karantini necə keçirdin Aytac? Karantini bəzi vaxtları Azərbaycanda oldum, bəzi zamanlarda Türkiyəyə getdim, müharibə dönəmində də oradaydım. Yəni, bax belə bir tər yola verdik karantini. Yaradıcı işlərində nə kimi yeniliklər oldu? Hər kəsində Azərbaycanla bağlı nə bilim, belə mahnılar oxudu filan. Mən ən çox orada qaldığım sürəcdə orada çox gözəl bələdiyyə tərəfindən konsert təşkil olundu. Azərbaycan-Türkiyə qardaşlığı və Qarabağa aid konsert təşkil olundu. Orada solo konsertim oldu. Azərbaycanda oxunan bizim köhnə mahnılarımız, milli mahnılarımız, musiqilərimizi ifa elədim. Çox gözəl qarşıladılar. Yəni, çox uğurlu konsertimiz baş verdi Türkiyədə. Əslində, var görüntülər, diplom filan, hər şey verdilər. Yəni, çox gözəl bir konsert keçdi. Aytac, necə hesab edirsən, bu sənətdə tanınmaq üçün şans yoxsa pul önəmlidir? Təbii ki, şans önəmlidir. Məncə, şans. Hər bir sənətçinin bu sənət fəaliyyətləri zamanında ona şans qapıları da müəyyən qədər açılır. Pulu da olan da olur. Amma ən önəmlisi pul deyil. Birinci ağıllı olmalısan və şanslı olmalısan. Hesab edirəm ki, düz fikirdəsən. Çünki bu sənətə o qədər insanlar gəlib ki, pulları olub, amma yaddaşlarda qala bilməyiblər də. Pul əsas deyil, əsas şans bəli, məsələsidir. Bəli. Bax, bu sənətdə özü və kumir kimi hesab edirsən? Var bəzi sənətçilər ki, çox, məsələn, həmişə hər zaman dinləmişəm. Əslində, mən öz atamı hər zaman onu dinləyirəm. Yəni, onun kimi oxuyan həqiqətən yoxdur və olmayacaq da. Onun mahnıları, onun oxuduğu əsərləri çoxları da hal-hazırda oxuya bilmir. Mən özüm də çətinlik çəkirəm. Estrada oxuyanlarımız, sənətkarlarımız var. Bülent xanım Dadaşova. Hər zaman dinləmişəm, bəyənmişəm. Keçmişdən Şövqət Ələkbərova. Belə var dinlədiklərim çoxdur. Ən çox mən gözəl musiqilər duyduğumda işidirəm. Yəni, fərqi yoxdur bəzən. Elə olur ki, o müğənləri daimi olaraq dinləmirəm, amma mahnıları bir də görsüz xoşuma gəlir və dinləyirəm. Bax, Azərbaycanda elə müğənlər var ki, valideynlərinə görə daha çox tanınırlar da. Məşhurların övladları müğənliyə başlayırsa, daha çox onlara valideynlərinə sadalama başlayırlar. Aytaclar necə? Daha çox valideyninə görə tanınır, yoxsa özünə görə? Məndə 50-50-yədir. Artıq mən o aşamanı keçmişəm. Bir müddət var idi ki, bəli, atam sənətkar, atam Vidadi Bərdəliyə görə məni dəvət edirdilər. Məşhurların övladlarından bağlı verilişlər olurdu, məni də orada dəvət edirdilər və bir çox məşhurlarımızın övladlarından bir yerdə. Mənə elə gəlir, mən artıq bir neçə ildir ki, yəni artıq profesional bir səhnədəyəm, artıq məni Aytac Vidadi qızı olaraq yəni, tanıyırlar, seçirlər. Yəni, o aşamanı belə deyim də artıq atlatmışam. Məşhurların övladlarından müğənliyə başlayan, müğənliyə eləyənlərin içində ən istedadlısı kimlərdir? Kimdir? Bugün var da, çoxdur oxuyanlar var. Yəni, istedadlı olanlar da var. Yəni, bəzilər var, səsi də yoxdur mənə gəl olmayanlar var, amma istəyirlər yəqin müğənni olmaq, amma səs başqa şeydir. Səs İstedad ola bilər, nədəsə. Oyunculuq olsun, rəqs olsun və yaxud əsil səs başqa şeydir. Yəni, studiya müğənnisi ilə canlı ifa başqa-başqa. Bəli, bəli. Mən hər deyə bilmərəm, mən onu dilim gəlmir. Yəni, öz sənətimə, səsimə güvəndiyim üçün, yəni, təkəbbürlükdən uzaq olsun, amma yəni, səs başqa şeydir. Yəni, özü fərqləndirirsən ki, daha istedadlısı Aytac. Mən yenə də deyirəm, təbii ki, mən atama görə də çox böyük hörmət eləyənlər olur, yəni özümə də ayrıca. Amma artıq mən o şeyi keçmişəm, yəni o dönəmi, yəni belə deyim də, təbii ki, mən öz sənətimə və səsimə çox güvənirəm.
Çox güvənirəm. Fərqi yoxdur. Hansı bir tədbirə getsəm, çox alınacaq gedirəm və mən orada nədəsə tələb eləmirəm ki, ay burada nəsə disk taxılmaz və yaxud nəsə olmaz. Əksinə mən hər zaman tələb etmişəm ki, burada canlı musiqi olsun, mikrofonu versinlər və mən canlı oxuyum. Əsl oxumaq da bu deməkdir. Yəni, istedad səs baxımından bu deməkdir. Canlı oxumaq lazımdır. Ayşəz, bax, Türkiyədə bir vaxtlar yaşasan da, Azərbaycanın şov biznesində baş verən hadisələri izləyirdin mi? Bəli, təbii ki, izləyirdim Azərbaycanını. Yəni, Instagramdan hər gün demək olar ki, baxırdım, izləyirdim verilişlərimizə. Tez-tez izləyirdim, baxırdım. Bax, ən çox müzakirə olunan mövzu bu yaxınlarda müğənni Xatirə İslam belə bir açıqlama verdi ki, mən televiziya verilişlərinə daha çıxmayacağım, çıxsam da yalnız ödənişlə çıxacağım. Bu fikirə münasibətin necədir? Valla, mən şəxsən biraz, yəni, məndən soruşsanız, yəni, mən razı deyiləm o fikirlə. Yəni, televiziya rəhbəri yerində olsam, mən yalnız və yalnız xalq artistlərinə pul ödəyib çağıraram, yəni, elə bir şey olsa. Amma başqa belə, yəni, Xatirə İslam və onun kateqoriyasında müğənnilərə pul ödəyib efirə çıxartmaram. Nə hesab edirsən ki, yəni Xatirə İslam üçün bu tezdir, yoxsa? Bəlkə də. Məncə tezdir. Mən elə fikirləşirəm ki, yəni bəzi xalq artistlərinə bəli olar. Yəni, amma ki, bu hələ Azərbaycanda yəni, mümkün deyil. Yəni, inanmıram olsun hələ. Yəni, gözəl fikirdə ola bilər o da indi, məsələn, fikirləşib ki, belə olsun. Amma mən yəni, yalnız və yalnız xalq artistlərinə onu yaraşdırarım. Hesab edirsən ki, Xatirə İslam bu fikri gündəmdə qalmaq üçün söylüyür, yoxsa necə? Mən onu artıq deyə bilmərəm. Bilmirəm, gündəm üçün deyir, yoxsa yox. Amma mən sadəcə, sən soruşdun deyə, mən subyektiv fikrimdir, mən belə cavab verdim. Aytaç, bax, bir çox saytlarda izlədim. Yazıblar ki, Aytaç boşanıb. Və yazıblar. Həyat yoldaşı həyat yoldaşından bir yerdə qalmır. Saytlar yazmayıb, amma insanlar yazıb. Bəlkə oradan görmüsən. Çünki çox vaxt yanımda olmadığına görə. Yox, yoldaşım burada deyil, Amerikada yaşayır. Yəni, yoldaşından ayrı yaşayırsan? Yoldaşımdan ayrı yaşayıram. Çünki yoldaşım yanımda deyil, Amerikadadır. Və karantin filan olduğuna görə biz görüşə bilmədik. Yəni, o orada qaldı. Mən də həm Türkiyəyə gedib gəlirəm, həm Azərbaycana. Yəni, belə. Əslində, bu mövzulara toxunmaq istəmirəm. Biraz şəxsi yəni, məsələlərdir. Boşanıb, boşanmayacağım barədə, amma söz demədim. Yox, yox, elə bir şey yoxdur. Düzdür, yazırlar, görürlər, şəkil filan paylaşmırıq belə. Amma qətiyyən elə bir şey yoxdur. Hansı bir hadisə Aytacın ailəsini dağıda bilər? Hansı bir səbəb? Birinci səbəb təbii ki, ailənin dağılması üçün təbii ki, yalan, xəyanət. Xəyanət olarsa, o ailə heç vaxt yürüməz. Məncə xəyanətə görə, yəni, ailə dağılar. Mən qəbul eləmərəm, yəni. Trenddə olan mahnılar. Dinləyirsən mi trenddə olan mahnıları? Trenddə olan mahnıları, valla, mən yenə də deyirəm, mənim musiqi zövqüm çox fərqlidir. Hansı mahnını bəyənirəmsə, o tükürpədici bir mahnı gəlirsə mənə, o zaman dinləyirəm. Mən baxmıram, o trenddədir, yoxsa trenddədir. Söylüyürlər ki, bax, trenddə olan mahnıların əksəriyyətə qırıcı mahnılardır. Yəni, zövqsüz mahnılardır. Bu fikirlə razısan, yoxsa? Yox, sadəcə təklif eləyərdim ki, yəni, razı deyiləm. Sadəcə insanlar artıq istəyir ki, çox asan bir mahnılar, yəni, çətin musiqiləri artıq qaçmırlar. O çətin musiqilərdə də əsl zövq var, yəni əsl musiqi dediyimiz köhnə bizim mahnılarımız var ki, təbii ki, onları unutdurmamaq lazımdır. O mahnıları da o qədər müğənnilərimiz az oxuyur ki, və bu biri təzə mahnılar çıxdıqca, onlar artıq unudulmağa başlayır. Yəni, təbii ki, tam unudula bilməz, elə bizim əsərlərimiz var ki, o illər keçəcək, unudulmayacaq. Amma gərək ki, balanslaşdırmaq lazımdır. Yəni, o cür mahnılardan çox, daha çox keyfiyyətli musiqilər oxumaq lazımdır.
Yəni 5 dənə musiqi çıxardırsansa, onun ən azı 3-ü keyfiyyətli, daha bəstəkar musiqisi olmalıdır. Heç amma ikisi insanların kütlə bəyənir də. Onu çox, danmaq olmaz. Daha çox Damla ilə Şəbnəmin mahnıları trenddə olur. Yəni onlara da bu aiddir, yoxsa? Yox, mən valla Damla da yaxşı qızdır, dostluğumuz olub, bilirsən. Şəbnəm Tovuzlu onun xətrini... Yox, şəxsi münasibətlər yəni, başqa, musiqi baxımından. Doğrudan xətrini çox istəyirəm. Şəbnəmin çox gözəl səsi var. Şəbnəmin həm də səs tərzi, bilirsiniz, xalq mahnılarına uyğundur. Ona görə onun məyəl gər... Uyğundur, başqa yox. Bugünkü repertuardan söhbət gedir. Repertuar, yəni, onun özünə musiqi... məxsusdur. Artıq Şəbnəm Tovuzlu, ona mənə elə gər yaraşır onun oxuduğu mahnılar. Hətta mən onun oxuduğu bir neçə musiqilər var, mən onları da dinləyirəm. Var, mənim də dinlədim. Şəxsən, bax, Şəbnəmin də mahnıları var ki, mən onları dinləyirəm, çox bəyənirəm. Gözəl musiqilər oxuyur. Bəs Damla? Damlanın da həmişə oxumu. Damla indi köhnə, yəni biz köhnədən əvvəldən biz bir-birimizi yaxın olmuşuq deyə, əvvəldən həmişə olub, qulaq asmışam Damlaya da. Yəni, mən durum yalan danışmıyam. Yox, mən onlara qulaq asmışam. Yaxşı, artist kimlərə qulaq asa bilmir? Kimlərə qulaq asa bilmir? Bəzi meyxanaçılara. Bəzi meyxanaçılar ki var, onlara qulaq asa bilmirəm, valla, nə yalan danışım. Bəzilər də var ki, çox istedadlıdır, şeiri olsun, söz yazmağı olsun, çox bəyənirəm. Bax, elə dünən özü təzə mahnım çıxdı, gözəl meyxanaçımız Ramin Sədalının tanımış mahnısıdır, Həyat Bir Gündə, o da bu gündə. Onu da mən öz tərzimdə oxudum, dinlədin yəqin ki. Ramin Sədalının özünə məxsus ifaları var, səhnəyə də yaraşır, amma bəzilər var, ləqqa çıqa, çıqa, çıqa. O qədər belə oxuyurlar. Yanlarına da bir dənə mütləq qız alırlar. Mütləq. Söhbət pərviz qürbədən gedir. O və o tipdə danışmaq istəmirəm. Yəni, sonra mənə deyəcəklər. İndi mən, məsələn, az-az çıxıram efirlərə. Danışanda da danışıram. Elə bilirlər ki, mən bunlarla gündəm olmaq istəyirəm. Mənə ehtiyac yoxdur. Mən gündəmdə olan vaxtlarında heç onlar heç biri yox idi. Yəni, mənə heç gündəmə də belə ehtiyacım yoxdur. O qədər. İstəsəm, təbii ki, insanın əlindədir. Mən də eləyərəm. Amma sevmirəm, doğrudan sevmirəm. Yəni, onların da öz tamaşaçısı var, mən demirəm. Yəni, hesab edirsən ki, Pərviz Bülbülün adını çəksən, onun haqqında bir fikir söyləsən, o da sənin haqqında nələrsə söyləyər, ona görə çəkmirsən. Yox, hesab eləmirəm, mən yəni, bir hörmətsizliyi də eləmək istəmirəm. Yəni, şəxsən belə çox bizim tanışdığımız da yoxdur həmən o adamla. Yəni, mən ona, tək onun adını da hallandırmadım. O, var da adı belə meyxanaçılar var ki, onlara mən qulaq asa bilmirəm. Valla qulaq asa bilmirəm. Onlar da bəlkə heç mənim mahnımı, bəlkə də bəyənmirəm. Hesab edirsən ki, o ifaçılar insanların zövqünü koruyurlar mı, yoxsa necə? Bilsiniz, insanların zövqünü körlamaq da deyil. Bu elə bir dənə mahnı çıxardı. Başlayır onunla, o tipdə arxa-arxaya mahnı çıxardır. 10 nəfər onu bəyənir, 10 nəfər də gedir 10 nəfərə deyir ki, bilirsiniz, belə bir mahnı yayılır, yayılır və yayırlar onu, o cür mahnıları. Əslində, heç olmaya siz də meyxanaçıların bəzi, həmin o dediklərim, oxuyanda biraz, məsələn, bəzi qəzəllərdən oxumaq lazımdır. Bəzən elə belə Hindistan ritimləri var, bəzi çox yayqınlaşıb. Musiqili meyxana söylüyorlar. Musiqili meyxananı artıq belə gülməli həddə gətirib çıxardırlar, ona görə bəzilərini deyirəm. Hamısını demirəm. Ona görə mən qulaq asamıram. Soruşdun, bax dedim. Ona görə mən o tip mahnılara qulaq asa bilirəm. Dedin, yanlarına da bir qız alırlar. Mütləq o. Hamısı var ya, çox elədi. Mütləq yandı bir qızı. O belə-belə oynayır Hindistan kinolarındakı. Bax, bu cür ifalar zövq formalaşdırır mı insanlarda? Bə insanların zövqlərini körürür mü? Çünki bir çox müəllim, əslində Seyhan burada əyləşəndə, eyni masada əyləşəndə söylədi ki, bu cür məni öldürmək istəyirsənsə, bax, bir otağa sal, həmin musiqiləri səsləndir, mən özüm öləcəm. Yox, mən elə deməzdim. Amma ki, məsələn, bir tədbirə düşürəm, sözsüz ki, orada olur da, rastlaşırıq o cür müğənnilər, meyxanaçılarla. İstərsiniz, o mahnılar gələndə qulaq asmaq istəmirəm. Qulağım götürmür, yəni mənim musiqi savadım götürmür. Nə bilim, olur bəzən, əlbəttə olur. İstəmədiyimiz musiqiyə qulaq asmaq nə deməkdir? Bu, hər birimizdə var. Sənə zorla deyə bilərlər mi, sən Yalçın? Bu mahnını sevməlisən. Yox, alınmır. Ona görə mən də o belə... Nə bilim, zövqsüz bəzi insanların bəzi özləri var ki, onlar
Zövqsüzcəsinə qulaq asırlar o mahnılar. Necə qulaq asırlar, amma mən bilmirəm, bəzi insanlar. Yəni, tək də həmən o meyxanaçıları və yaxud o bayağı oxuyanları günahlandırmaq olmaz. Tək meyxanaçıları qınamaq olmaz, söyləyirsən. Yəni, qınamaq olmaz. İnsanlar da bəzən yayır onu. Bilirsiniz, elə bir şey var ki, məsələn, mən yenə də deyirəm, sadaladım. Mənim dostlarım da var meyxanaçılardan. Aram çox yaxşıdır, çox da gözəl şairdirlər, meyxanaları var. Yəni, amma bəziləri sırf o qədər musiqili meyxana oxuyurlar ki, gəlirlər, bax, bizim kimi, bizim müğənnilərin də çörəyinə bahis olurlar, belə deyək. Yəni, qoyun müğənnilər müğənnilik eləsin, meyxanaçılar da meyxanasını oxusun da. Məncə, yəni, bunu çox yaymaq olmaz. Yəni, artıq meyxanaçılar sizin peşənizə keçiblər. Əslində keçiblər də belə. Yəni, onlar da artıq belə oxuyurlar, müğənnilik kimi oxuyurlar. Yəni, biz əvvəl görürdük ki, meyxanaçılar yəni, birləşirdi, meyxanə yəni də bir-birləri ilə nə deyirlər o... Döyət deyirdi, Değişmə deyirlər. Mən belə bilirdim əvvəl. Amma sonralıqca başladı bu bəzi meyxanaçılar artmağa. Müğənnilər qaldı qıraqda, meyxanaçılar. Amma bəzilərini deyirəm, amma mən yenə də deyirəm. Şəxsən mənim dostum, Rami Sədalı mənim dostum, çox istedadlı oğlandı. Səhnəyə də çox yaraşır, mahnıları da çox gözəldir. Amma bəzilər heç özü də yaza bilmir. Gedirlər o biri dostlarından, tanışlarından, meyxanaçılardan. Özlərinə mahnı alırlar. Heç o meyxanaçıya meyxanaçı da demək olmaz. Efirlərə dəvət aldığın zaman, bax, seçim edirsən mi ki, bax, mənə o meyxanaçı ilə bir yerdə çağırma və yaxud digər müğənni ilə bir yerdə çağırma? Əslində bir növ soruşuram mən efirə kim olacaq orada, belə, yəni soruşuram. Amma mənim heç kəslə belə pis, yəni, aram hər kəslə normal olduğuna görə o qədər də düşmürəm üzərinə. Çünki efirdə onlara, yəni, istəmirəm, əziyyət verim. Hər kim nə sağlar, mən hörmətlə, izzətlə oturacam. Mənim üçün problem yoxdur. Bax, müğənni Nadir Qafarzadə qonağım olanda söylədi ki, qadın müğənni üçün məşhur olmaq çox çətin məsələdir və Azərbaycanda məşhur müğənni olmaq istəyirsənsə, qadın olaraq müğənni olmaq istəyirsənsə, əxlaqsız olmalısan. Bu fikrə münasibətin necədir? Yox, indi bu bizim müğənnilərimizin hamısı. Bu, bilirsiniz, müğənniləri o qədər hər şeyi müğənnilərdə görürlər. Bir müğənnin bir səhvi olan kimi o dəqiqə abartırlar, şişirdirlər. Yəni, normalda o qədər əxlaqlı, tərbiyəli, nə qədər bizim müğənnilərimiz var, olmaz hər birini qınamaq. Sadəcə əxlaqlı, yəni o hər kəs əxlaqsız olur və yaxud nəsə deyə bilmərəm, amma çox vaxt bu geyimlə bağlı, yəni kimsə biraz açıq-saçıq geyinir, üzr istəyirəm, yəni bikini kimi belə bir yəni formada fotosesiyalar eləyirlər. Yəni istər-istəməz bu baxış sayı artır, izləmələr artır və gündəmə gəlirlər. Yəni soyunmaqla da belə deyim. Çoxları soyunmaqla gündəmə gəlir. O da biraz bəzi müğənniləri təbii ki. Bax, söylədin ki, yaxşılar da var, əxlaqlılar da var. Neçə faizi yaxşıdır, əxlaqlıdır şov biznesdə? Mən heç kəsin əxlaqına, yəni, heç kəsi tanımadım üçün, yəni, belə çox deyə bilmərəm, amma əlbəttə var göz qabağında bizim. Ümumiyyətlə, heç bir xanımları alçaltmaq, xanımlara əxlaqsız da demək olmaz. Hər kəsin bir talihi, hər kəsin bir yolu var. Yəni, mən tam da elə deyə bilmərəm. Amma bəzilər var ki, açıq aydın göstərirlər ki, biz bu yolla məşhurlaşmağı seçmişik. Yəni, bu açıq-aşkar deyirlər. Bəzilər var, hətta bu yaxınlarda dəli oldum. Mən baxdım, klipə dəli oldum. Yəni, bizdə Azərbaycanda, yəni, o dünyaca tanınmış Rihanna filan elə kliplər çəkdirir. Mən bizdə gördüm, hətta yazmışdı ki, mənə anam dəstək olur. Mən onda şoka düşdüm. Bizim analarımız o barədə bizə... Kimdən gedir söhbət? Mən deyənmərəm, at çəkənmərəm, bir dənə xanım müğənni var, odur. Yəqin çox Avropa sayağı düşünür. Anası da, özü də deyə bilmərəm. Yəni, deyir, mən bu cürə olmağımda mən deyir, anam dəstək olur. Mənə biraz qəribə gəlir. Bizim biraz milli mentalitetimiz var. Təbii ki, onları qoruyub saxlamaq lazımdır. Mən biraz, deməyim, pis baxıram, amma yaxşı da baxmıram. Atəcə, bu... Bugünkü gün sənətdə istədiyin yerdəsən, yoxsa? Tam olaraq yox, istədiyim yerdə deyiləm. Onun üçün nə çatışmır səndə?
Çatışmayan şeyler yox. Sadəcə ailə qurdum. Ailə qurduğum zaman övladlarım oldu və bütün diqqətimi, bütün yəni sevgimi mən övladlarıma bağışladım. Amma bir şey də deyim ki, mən övladlarımı sevdiyim qədər sənətimi də sevirəm. Elə bilirəm, mənim 3 dənə balam var. 2 dənə balam evdəkilər, bir dənə də sənətim. Yəni, o dərəcədə sevirəm. Gedib haradasa çalışmasam belə, yəni oxumasam, bu sənətdən, sənətimlə məşğul olmasam elə bir ürəyim partlayar. Yəni, o dərəcədə mən bağlıyam bu sənətimə. Hər şey pul deyil, yəni qazanmaq, toy olsun, iş olsun, təbii ki, onlar da lazımdır. Amma mən elə bir Allah eləməsin, mən səsim batsa, elə bir gedib özümü bəlkə öldürərəm. Yəni, o dərəcədə Allah uzaq eləsin. İndi düşmənlərim götürəcək, harası gidəndə çayıma, dərman satacaq, öldürtmək istəyəcəklər. Amma həqiqətən mənim üçün yəni, düşünə belə bilmirəm. Yəni, mən oxumasam, ürəyim partlayar. Ateş, bax, atan sağ olsaydı və bu sənətdə nələr əldə eləyərdi? Atam hansı sağ yerdə olsaydı, olardı? Əlbəttə, dəstək olardı. Atam sağ olsaydı, məsələn, indi 5 qapı açılırsa, atam sağ olsaydı bütün qapılar 10 qapı açıq olardı. Yəni, qız üçün atasının sağ olmağı nə deməkdir? Fərqi yoxdur, müğənni olduğunu olmadın. Təbii ki, daha da yaxşı olardı. Daha da öndə olardım. Atamla çox gözəl işlər görəcəkdi, duetlərimiz olacaqdı. Təbii ki, mən elə ona baxıb müğənni olmaq istədim. Atamı həmişə baxdım, xəyal qurdum. Mənim tək atam yox, atamın atası, anası, hər biri sənətçi olub. Hər biri xanəndə olub. O nəsildən gələn bir şeydir. Mən də atama baxdım, uşaqlıqdan arzuladım ki, düzdür, papa məni qısqanırdı bir ara. Amma həmişə ona baxdım, arzuladım ki, kəşk ki, mən də atam kimi səhnələrdə olardım. Oxuyardım. Yəni, qoymurdu səni müğənni olasan? Yox, birinci məni qoymurdu. O məni icazə vermirdi oxuyum. Çox qısqanırdı mənim papam. Heç vaxt istəməzdi. Son dönəmlərdə artıq razı oldu. Artıq yavaş-yavaş nələrsə eləmək istəyirdi ki, bir müddət sonra rəhmətə getdi. Bir dənə orada dəqiqəsinə bax, görəcə dəqiqədir. Bir dənə söz deyim həm də sənə. Ateş, bax, atan dünyasını dəyişəndən sonra özün... Həyatındakı olan boşluqları necə hiss elədi? Bax, nələr dəyişdi həyatda? Mən bilim, çox şey dəyişdi. Ən çox da, məsələn, Türkiyəyə gedirəm, qürbət yer. İnsan hiss eləyir qürbətdə olduğunu, yaxınları, əzizləri olmur yanında. Ora mən gedəndə həmişə mənim atam yuxularıma girir. Nədənsə həmişə yuxularıma girir. Ondan sonra dururam, çox pis oluram. Gəlmişəm, gedəcəm qəbir üstünə. Yəni, onsuz həyat nə olur olsun, ailə də qurdum, sənətimdə də müəyyən yerdəyəm, istədiyim yerdəyəm, yəni oxuyuram, ailəm var. Amma yenə də o atasızlıq hiss elətdirir hər cürə. Çətindir, atasız çox çətindir. Ümumiyyətlə, vəsiyyət eləmişdim atan. Həsiyyət eləmişdi ki, Əhməddən, yəni qardaşımdan müğayət olaq, bir-birimizlə yaxşı davranaq. Atam mənəvi olaraq bizə çox gözəl ata oldu. Çox. Hər barədə bizə çox gözəl ata oldu. Yəni, heç cürə, o elə bir ata oldu ki bizim üçün, heç cürə unudamırıq. Hər dəqiqə ağlımıza gələndə üzülürük, ağlayırıq. Onun mahnıları var, bəzi mahnıları var ki, öyrənmək istəyirəm. İnanırsınız, mən öyrənə bilmirəm bu mahnıları. Onlara qulaq astıqca dayana bilmirəm, ancaq oturub ağlayıram. Çox çətin. Yuxularına gələndə nələr söylür sənə? Nə bilim, danışmaq istəmirəm elə. Ürəyim ağrıyır. Çox pis olurum. Sonra həmən günün səhərə qədər yata bilmirəm, ağrıyıram. Çox pis olurum. Papamla çox danışanda, onun yuxuma girir, bax, şey özümə gələ bilmirəm. O qədər papama bağlı, yəni övlad olmuşam mən. Çox. Çox çətindir. Kəş ki, oradan sağ olardı, kəş ki, dəstək olardı mənə.
Kaşki bak mənim evlatlarımı görərdi. Çox sevərdi. Mən inanıram. Heyf. Ateş istəmirəm mən bu günləri sən kövrək nöqtələrə toxunasan. Gələcəkdə bax nə kimi layihələr fikirləşirsən? Gələcəkdə çox gözəl mahnılar çıxaracağım. Artıq gəlmişəm. Neçə vaxt idi burada yox idim. Gəldim bundan sonra gözəl mahnılarla, kliplərlə mənim öz tamaşaçı kütləm var. Onların qarşısına çıxacağım. Dinləyicilərimi sevindirəcəm. Və biraz daha fərqli tərzdə də mahnılar oxumaq istəyirəm. Halbuki insanların məni görmədiyi tərəfləri var ki, hansısa musiqi. Məsələn, mən çox olub ki, uşaq vaxtı, yəni daha çox pop, estrada janrını sevirdim. Xarici mahnılarda oxuyacağım. Yəni planlarım var, çox maraqlı bir ideyalarım var. Sağlıq olsun, hamısını həyata keçirtməyə fikirləşirəm. Yəni, Aytacın bugünə qədər görünməyən tərəflərin görəcəyi yoxdur? Görünməyən maraqlı bir. Bəlkə də elə bilmək olmaz. Mən ümumiyyətlə fikirləşirəm, biraz keçsin. Bu qara qaş, qara göz, qara saçlı Aytacım. İstəyərəm biraz dəyişim. İmicimi dəyişim. Bəlkə bilmək olmaz əməliyyat. Və hər kəs əməliyyat eləyənləri qınayır, amma mən yox, çox qınamıram. Düzdür, üzdən belə çox abartmağı sevmirəm, amma bəzən kilo ilə bağlı problemlərim olduğuna görə əməliyyatı da düşünə bilirəm. Yəni, imicimi dəyişəcəm, mahnı seçimlərimi dəyişəcəm və tamaşaçıların qarşısına yeni bir Aytac olaraq çıxacam. Yəni, hədəflərim var artıq. Bəli. Artıq çox iddialıyam. Yaxşı, belə deyim, Azərbaycanda müğənni olmaq çətindir mi? Ümumiyyətlə, müğənni olmaq üçün indi nə lazımdır? Azərbaycanda müğənni olmaq bu dəqiqə çətin nə barədə? Yəni, əslində çətin deyil. Çətin olsaydı, hər yerindən duran, yəni səsi olmayan çıxıb oxumazdı və onlara da yer verilməzdi. Demək ki, çətin deyil. Ki, hamı, maşallah, Azərbaycanda müğənnidən çox nə var? Hesab edirsən ki, bir dənə sponsorun olsun, artıq sən müğənnisən. Müğənni olmaq üçün yəni bir sponsora gərək lazımdır. Yəni ki, sponsorun olduysa, üçün sən müğənni ola bilərsən. Səsin olmasa da olur. Əslində elə deyil. Əslində müğənni olmaq üçün normal yəni. Amma reallıq. Təhsilin olmalıdır. Normal konservatoriya bitirməlisən. Normal not bilməlisən. Bütün bunları bilmək lazımdır. Və ən əsası müğənni olmaq üçün səs lazımdır. Bu, bəziləri gedir, aranjman eləyirlər. Məsələn, gündəmi zəbd edən baxırlar, hansı mahnılar var, onlara bənzəyən mahnılar çıxardırlar. Və təbii ki, bəsit yolları seçməklə çoxalır və belə müğənnilər çoxdur. Ayşə, təşəkkür edirəm bu günləri gəldin. Mən sənə təşəkkür edirəm. Çox sağ ol, çox xoş oldu. Səni görmək və sənlə söhbət eləmək çox xoş oldu. Amma mən sonunda səndən bir canlı ifa istəyəcəm. Olar. Canlı ifa və sonunda Lentazın canlı yayımda izləyicilərinə sözün nə olardı? Tamam. Nə oxuyum səncə? Denəm. Rəngli həyat da ola bilər, ya öz seçimində ola bilər, hansı? Canlı. Canlı ifa mənim üçün əlbəttə önəmlidir, amma seçim edirəm, hansı mahnını oxuyum. Hər zaman tamaşaçı kütləm bu mahnı mənlə istəyib. Belə qəmli dayanmanı həmişə bəyəniblər, onu oxuyum. Görüşünə gəlmişəm, səni gözü bən övşə, gözünəmli dayanma, belə qəmli dayanma. Səsillə dindi dünya, sevin sənindi dünya. Sevənlərindir dünya, belə qəmli dayanma. Var soyuqu, var odu, bu yol sevgi yoludur. Ürək sözlə doludur, belə qəmli dayanma. Könlüm bulut deyilsən, sınıq ümit deyilsən, sən ki sükut deyilsən, belə qəmli
sağ oldum. Teşekkür ederim. Ben teşekkür ederim. Çok sağ ol. Ben senin bütün izleyicilerine teşekkür ederim ki bu güzel zamanlarını ayırdılar, bizi izlediler, dinlediler. Sana da minnettarım. Tez tez çağır. Teşekkürler. Çok sağ ol.